23-cü əsr kanalı olaraq ermənilərin Azərbaycanda törətdikləri daha bir dəhşətli əməllə bağlı faktları təqdim edirik. Əziz izləyicilər, videoya keçməzdən əvvəl kanalımıza abunə olaraq yeni videolarımızdan xəbərdar ola bilərsiniz. Tanınmış publisist araşdırmacı Cəlaləddin Qasımov yazır ki, erməni xüsusi xidmət orqanları öz çirkin əməllərini həyata keçirmək üçün 1941-ci ildə yüzlərlə ermənini tovuza yerləşdirib. Bu ermənilərdən biri isə 45 il müxtəlif ərazilərdə, o cümlədən Tovuzda yaşamış Tamara Adamovadır. Əslində bu qadının soyadı Adamyandır. Lakin izi itirmək üçün sonradan soyadını dəyişdirib. Məlumat üçün qeyd edək ki, Tamara Adamyan 17 yaşında Qazax rayonundakı tibb texnikumunu bitirib. Daha sonra Tovuza gəlib və 1945-ci ildən 1990-cı ilə qədər burada işləyib. İndi isə gələk Tamara Adamyanın Tovuz rayonunda törətdiyi dəhşətli əməllərə. Cəlaləddin Qasımov deyir ki, Tamara Adamyan Tovuz rayonunda tibb bacısı işləyərkən yüzlərlə uşağı qətlə yetirib. Onu bu əməlini görən olsa da, sübuta yetirə bilməyib. Belə ki, Tamara yenicə doğulmuş Azərbaycan uşaqlarının göbəyinə zəhərli maddə sürtürmüş. O bunu müxtəlif fasilələrlə edirmiş. Heç kim şübhələnməsin deyə. Uşaqlar cəmi bir ay yaşayırlarmış. Sonra isə bu körpələrin qan zəhərlənməsindən ölməsi diaqnozu qoyulurmuş. O vaxtki statistikaya baxsaq, görərik ki, təzə dünyaya göz açan uşaqların əksəriyyəti göbək xəstəliyindən ölüb. Ən müəmmalısı da budur ki, təkcə oğlan uşaqlarını bu xəstəliyin pəncəsindən qurtarmaq mümkün olmayıb. 1973-cü ildə erməni Tamara yenicə doğulmuş uşağın göbəyinə zəhərli maddə sürtərkən, Əsmər Orucova adlı Azərbaycanlı həkim onu hadisə başında yaxalayır. O, Tamara ilə əlbəyaxı olur. Hadisə yerinə hüquq mühafizə orqanı əməkdaşları gəlir. Araşdırma aparılır. Əsmər Orucovaya inanmırlar və onu işdən azad edirlər. Tamara isə öz əməllərinə davam edir. Məlumata görə uşaqların bu cür zəhərlənməsi Azərbaycanın bir çox rayonlarında baş verirdi. Hansı ki, bu xəstəxanalarda erməni həkimlər və ya tibb bacılar işləyirdi. İlk vaxtlar bu xəstəliyi Tovuzda pambıqçılıqla bağlayırdılar. Deyirdilər ki, texniki dərmanlardan çox istifadə olunur deyə analar, dolayısıyla uşaqlar zəhərlənir. Lakin 50-ci illərdə pambıqçılıq bu bölgələrdə ləğv edilir. Amma Tamara və digər erməni qadınlar əməllərinə davam edirlər. Yalnız 1990-cı ildə Qarabağ münaqişəsi qızışanda Tamara İravana köçür. O, İravanda bu sözləri demişdi. Mən türklərdən qisasımızı aldım. Çoxlu sayda oğlan uşağı öldürdüm. Mənə verilən tapşırığı yerinə yetirdim. İndi mənə Ermənistanın milli qəhrəmanı fəxri adı verilməlidir. Cəlaləddin Qasımov deyir ki, doğum evlərində bu əməliyyat Azərbaycanın digər rayonlarında da həyata keçirilib. Bu da həmin əməliyyatların erməni xüsusi xidmət orqanı tərəfindən planlaşdırıldığını sübuta yetirir. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.